Azərbaycan televiziyalarının birində gedən məlumat Ermənistanı əsəb edib. Belə ki, hava proqnozu rubrikasında aparıcı xanım Qərbi Azərbaycan ərazilərinin hava durumu barədə məlumat səsləndirib. Bu isə Ermənistan tərəfini sözün əsl mənasında qıcıqlandırıb. Unikal xəbər saytının məlumatına görə xanım aparıcı İrəvan, Göyçə, Zəngəzur, Dərələyəz, Qafan, Vedibasar bölgələrinin hava məlumatını təqdim edərək onları haqlı olaraq Azərbaycanın tərkib əraziləri kimi qeyd edib. Ermənistanın Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Bədəlyan isə öz Twitter hesabında buna etiraz edərək tarixi Azərbaycan ərazilərinə qarşı iddialarla çıxış edib.